Sağ olun şagirdler. Bugünkü mövzumuz işıq qımatlarıdır, Seyyid Macib. İşıq qımatlarına başlamadan əvvəl bir dənə balaca bir təşkil edək, dalga optikasından əvvəl bir fəlsəfə eləmişdik yadınızdansa. İşığın təbiəti ilə bağlı iki dənə fərziyyə var idi. Birinci fərziyyə nə idi? Yadınızdadır mı işığın təbiəti ilə bağlı iki dənə fərziyyə demişdik dalga optikasından əvvəl? Əvvəl, Yada çevirmişler. Deməli uşaqlar, demişdik ki, aysa dalga xasiyyəsi var idi işıqda. Bu dalga xasiyyəsini göstərən təcrübələr hansılar idi? 4 tane təcrübə ki, dispersiya idi, interferensiya, difraksiyon idi, polyarlaşma hadisəsi idi. Bunlar işığın dalga təbiətini göstərirdi. Bir də demişdik ki, işığın zərrəcik təbiətinə malik olduğunu, bəzən buna korpuskulyar nəzəriyyə deyirlər. İşığın o sözü görsəniz, saçmayın. Korpuskulyar nəzəriyyəsi deyirlər işığın. Yəni zərrəciklərdən ibarət olduğunu görürsən. 1900-cü illərdə Alman alimi Max Planck tərəfindən işığın əslində ikili təbiətə malik olduğu ortaya çıxdı. Yəni işıq bəzi təcrübələrdə dalğa kimi aparır, bəzilərində zərrəcik kimi aparır. Deməli işıq həm dalğadır, həm də zərrəcikdir. O sadəcə bizim apardığımız təcrübələrdən asılı bir şeydir. İşıq kvantları mövzusunda uşaqlar 3 dənə başlığımız var. Sürətli bir şəkildə başlayaq. İşte bir Planck hipotezi. Planck hipotezinə görə əslində işıq yəni enerji porsiyalarından ibarət bir var fenomendir belə deyək. İşıq bu cümləni də ora qeyd edə bilərsiniz. Planckın fərziyyəsini bir cümlə ilə ifadə edəsək, işıq porsiyalar şəklində şualandırılır və ya udulur. Porsiyalar şəklində şualandırılır və ya udulur. Mötərizədə diskretdir. Diskret nə idi? Diskreti xatırlayaq, elektrik üçün də diskret demiş. Kəsilməzdir mi, kəsiləndir mi? Kəsilən funksiyalara və ya kəsilən cisimlərə, cisim deməyək də, kəsilən kəmiyyətlərə necə kəmiyyət deyirlər? Diskret kəmiyyət. İşıq da Planck tərəfindən verilən fərziyyə bu kəsində dalga məsəl üçün kəsilməz görünür də, deyil mi? O zaman dalga təbiəti burada ödənmir. Necə bir şeydir, yəni beynində canlı biraz çətin mövzudur əslində işıq qımatları. Porsiyalar şəklində yayılır deyir və diskret formadadır. Yəni kəsilən funksiya şəklindədir əslində. Bir hipotez bu şəkildədir və işığın enerjisi onun tezliyi ilə düz mütənasib, düsturu yazılır indi. Y bərabərdir. H vurulsun. Nüyə dostlar. Burada nü tezlikdir. Y fotonun enerjisi deyirlər. İşıq zərrəciyi bu arada fotondur. Fotonun enerjisi. Fotonu yazaq qaraq da. Foton nədir dostlar? İşıq zərrəciyidir. Y bərabərdir H vurulsun nü. H Planck sabitidir. Vahidi nə olar H-ın qədəsi? Yox. Metr. Yaxşı bax bura bir dənə. Çol bölünsün. Çol bölünsün. Çol vurulsun saniyə. Çol vurulsun saniyə. Çol vurulsun saniyə. Çünki bir böl saniyə tərsinə çevriləcək. Əgər tezliyi açsaq, o zaman belə bir üstür yaza bilərik yəqin ki, etiraz eləməzsiniz. H C bölünsün lambda. İndi burada nə görürük? İşığın enerjisi tezlikdən enerji tezlikdən düz mütənasib asılıdır. Lambadan. Lambdadan isə tərs mütənasib asılıdır. İndi hamımızın bildiyi bir dənə Einstein tərliyi var. Hər yerdə gördüyümüz bir düstur kitablarının üstündə falan. Y bərabərdir. MC kvadrat. Ay, sol. Y bərabərdir. MC kvadrat. Axır ki. O düstura... Çatıra bildim. Qəfirdə enerji tərliyi deyirlər. Sonunda bura çatdıq bəli. Səbir kasan olmuşdu deyil. Sədə getsin. Şurada enerji tənliyi deyirlər dostlar. P bərabərdir, yəni impuls burada almaq istəsək, P bərabərdir M vurulsun C-yə, düzdür mü? Kütlə ilə sürətin hansına bərabər. O zaman M vurulsun C-nin yerinə cəlalcım belə bir şey eləyə bilərəm mi? M vur C bərabərdir, Y bölünsün, Y bölünsün S-yə. Y bölünsün C-yə yaza bilərəm. Enerji düsturuna bax bir dənə. H-nü qoy yerinə, H-nü bölünsün S. S bölünüyü bizə nəyi verir? C.
Lambda abi. Anca bu ifadenin yerine H bölünsün lambda yaza. Bilal dostlar. Enfosun ifadesi bu şekilde. Demeli P'ni S'ye vuranda da Y'ye beraber. P beraberdir uşaqlar. P beraberdir. H bölünsün lambda. Esas düsturudur. Yani fotonun impulsu. Burada gördüğümüz şeyler dostlar, dalga uzunluğu arttıqca impuls neyinməlidir? Azalmalı. Ters mütənasib basılıdır, sevməlidir. Bir şey xatırla, dispersiyada xatırlayırsanızsa, o qarınərənin, sarifikasının rəngləri var da, deyil mi? Qırmızından da sarı, yaşıl, mavi, göy, bənim şey. Dalga uzunluğu ən böyük hansındaydı? Qırmızıda. Ən çox qırmızıda. Qırmızının ona görə impulsu ən kiçiydi, xatırlayırsanızsa. Aşağı doğru getdikcə, bənim şeyə doğru getdikcə impuls artırdı demişdik. Yavaşsa, impuls artırdı. Yəni sürət əslində azalırdı orada. Ona görə də impulsun düsturu burada bundan istifadə etməyimiz lazımdır. İndi buna əsasən Fuadcım, P lambda necə asılı oldu? Tərs asılıdır. Bəs nüdən necə asılıdır? Düz mütə. Düz mütə asılıdır. Bu bir tərəfi yazdınızsa pozun buranı. Son tərəfi yazmışsın uşaq. Sağ tərəfdə bitdi sən. İndi başlayalım ikinci başlığa. İkinci başlık dostlar, foto effekt. Neçə başlık? Üç başlığımız var. Işığın təsiriyle metaldan elektron qopması mümkün qədər qısa sözlərini yazdırmaq çalışırsan, sizdə yəni mənasını tuta bilsən, bəsdir. İşığın təsiri ilə metaldan elektron qopması foto effekt adlanır. Uşaqlar, təxmini sxematik təsviri bu şəkildədir foto effektin. İndi öncə dinləyək, sonra qeyd eləməyə inşallah imkan verərik, yazarsınız, problem yoxdur. İndi bir dənə fikir verin bura qədəsi. Foto effekt hadisəsi, əslində biz məsələn müxtəlif mühitlərdə elektrik cərəyanı keçəndə vakum diodunda belə termoelektron emissiya keçmişdi yadınıza gəlirsə, metalı qızdırırdın, özünə elektron buraxırdı. Yəni metaldan elektron qoparmağın bir üsulu qızdırmaq idi Fuadcım. İkinci üsul nədir? Onun üzərinə işıq göndərmək. Metalın üzərinə işıq göndərsək, işıq dediyimiz əslində tərkibini artıq bilirik. Nədir? Fotonlardan ibarətdir. Metalın üzərinə foton göndərəndə metalın içərisində atom var, atomun içində elektronlar var, düzdür? Bu metalın üstündə elektronlar var. Və işıq şüası gəlir bu elektronların birinə qapaz vuranda elektron oradan çıxır. Elektron qopması, foto effektinin mənası budur və maraqlı bir şey Einsteinin Nobel mükafatı aldığı təcrübə budur. Yəni buna əsasən 1905-ci ildə foto effekt hadisəsinin tənliyini verib Einstein 1921-də 16 il sonra Nobel aldı bundan. Çox maraqlı bir təcrübədir. Əslində sadə bir şeydir. Sadəcə burada elektronlara nə edirsən? Zərbə vurursan elektronlara və elektronlar çölə çıxır. Bu çıxan şey elektrondur, tamam mı? İndi sizə bir sual. Təbii ki, elektron orada nüvə ilə bir enerjisi var da, nüvə ilə əlaqədir axı. Yəni oradan qopartmaq rahat bir şey deyil. Onu oradan qopartmaq üçün minimal iş görülməlidir. Xatırlayırsınızmı? O minimal işə bir ad vermişdik. İonlaşma idi mi? Nə idi? Metaldan elektronu qoparmaq üçün lazım olan minimal enerji nə adlanırdı?
İyi olmaz. Sıxış inşallah. Sıxış inşallah. Deməli, yəni demək istədiyim odur ki, uşaqlar, istədiyin bütün enerjilərdə elektronu oradan qopara bilməzsən. Müəyyən bir minimal bir şey var. İndi gəlin sizə bunu nümunə ən çox belə bu şəkildə izah etməyə çalışaq. Deyək ki, bu qələm də düzdür. Baxın. Məsələn, atıram 1 kiloqramdır. Neçə newtondur bu? 10 newtondur. Mən bunu buradan qaldırmaq üçün ən azı 10 newton verməliyəm. Bu sanki o elektronun oradan çıxışıdır. Yaxşı, 8 versən qalxır mı? Xeyr. 9 versən qalxmaz. 10 versən qaldıra bilərəm. 11 versən qəşəng qaldıra bilərəm. Bəs yaxşı, bir dənə sual sizə. 11 newton tətbiq eləməklə 18 newton məsələn tətbiq eləmək nə fərqi olacaq? Heç bir fərqi yoxdur. Var. Necə fərqi? Daha belə sürət. Daha sürətli. Gözəl bir cümlədir. Daha sürətli qalxacaq. Möhtəşəmsən. Yaxşı, sürətin çox olmağı hansı enerjiyə çox olmağı deməkdir? Kinetik. O zaman fotoeffektin tərifini verə bilərik. Verə bilərik. Nədir? İşığın enerjisinin bir hissəsi elektronun oradan qopmasına, qalanı isə elektronun kinetik enerjisinə sərf olunur. İndi yazırıq cümləni. Fotonun enerjisinin bir hissəsi elektronun kopmasına mötərzidə çıxış işinə qalan hissəsi isə elektronun kinetik enerjisinə sərf olunur. Elektronun kinetik enerjisinə sərf olunur. Düsturumuz bu şəkildə dostlar. Çətin bir şey var mı? Yəni cümlədə və ya cümlə ilə yazdığımız düstur üzrə düşür. Müəyyən hissəsi bura gələcək. Şərtimiz nə idi? Verdiyin enerji ən az bu qədər olmalıdır. Deməli fotoeffektin baş verməsi üçün, fotoeffekt olması üçün şərtimizi yazaq. Nədir şərtimiz dostlar? Fotonun enerjisi Y foton böyük bərabər olmalıdır dostlar. A çıxışdan. Yəni bu şərt önəmlidir. Başqa yerdə də var. Ağaç solu. Kinetik enerji. O dediğim gibi bakın diyor bunu var. Hatırlayaq çıxış ilə bağlı qrafikasını müxtəlif mühitlərdə də demişdi, amma burada bir təkrar olsun. Çıxış işi dostlar, heç nədən asılı deyil. Yalnız materialın növündən asılı. Yəni elementin növü. Heç nədən asılı deyilsə, başqa şeydən asılı. Yəni, hər şey yazaq deyilsən o da. Azərbaycan dilində iki inkar bir cümlədə olur da. Yəni, bu qrafik oxu. Məsələn, burada lambda olsa nə deməkdir? Məsələn, atıram, lambda olsa. Lambdadan asılı deyil, heç nədən asılı deyil. Sən yevlaq toylarını məndən geçirdin. Həm ki, bu qrafik yazında o cümləni deyilər, deyilsən var. Deyil ki, mənim, oraya hər şey yaz. Heç nədən asılı deyil, dostlar. İndi fotonun enerji düsturunu bura tətbiq edib düsturlarımızı yazmağa çalışaraq. Foton enerji düsturunu da əvvəl yazmışdıq. Necə idi foton enerji düsturu? Kopya çəkə bilərsiniz yuxarıda. H-nü. O zaman yazaq tənliyimizi. H-nü bərabərdir. H-nü bərabər. Belə yazsan olar da A çıxış, üstə gəlinsin. Kinetik enerji məsələn düsturunu da aça bilərik. MB kvartı bölünsün. 2 etiraz var mı? Yaza bilərəm də belə bir şey. Kinetik enerji yerli MB kvartı bölü 2 yazıram. Foton enerjisi yerine H-nü yazıram. Düsturun biraz şəkil dəyişmələri çoxdur burada. Etiraz var mı Seymar burada? İndi yaxşı dostlar, foton enerjisi A çıxışdan böyük olmalıdır. Yəni onda qopa bilməsi üçün minimal şərt nədir? Y foton bərabər olmalıdır A çıxışa. Razısız mı? Yəni burasını dinlə Seymar, sonra yazarsan. Y foton enerjisi ən az bayaq qələm nümunəsini xatırlaq. 10 newtondur. Ən az nə qədər verməlisən? 10 newton verməlisən ki, tərpədə biləsən də, düzdürmü? Onda Y foton
bir adetin minimal olduğuna göre böyle bir şey yazabilirim de haş nü minimum beraberdir a çıxır. Yani elə bir minimal qiymət var ki, ondan aşağıda tezlik göndərsən, elektronu qopar da bilməzsən. Yani başa düşsün nə demək istədiyimi, ən az enerjiyə uyğun tezlik. O sabunda nü minimum fotoeffektin qırmızı sərhəddə adlanır. Fotoeffekt üçün qırmızı sərhəd. Niyə qırmızı sərhəddər deyilər? Deyilər ki, qırmızı çizgi genişlətsən olmuyor. Qırmızı çizgidən, ondan aşağı tezlikdə fotoeffekt baş verə bilməz. Yəni, belə olmalı şərt. Nö böyük bərabərdir, nö minimum olmalı ki, fotoeffekt baş versin. Işığın tezliyi o minimal tezlikdən nə olmalıdır? Böyük. Mən tapdım ki, məsələn, filan tezlikdə fotoeffekt baş verə bilər. Düzdür? Ondan kiçikdə mümkün olmayacaq. Deməli, böyük olmalıdır tezlik. Doğruyamı? Yaxşı, sizə bir sual. Məsəl üçün, belə bir sual tipləri var. Deyir ki, verilmiş material üçün fotoeffektin qırmızı sərhəddi yaşıl işıq şüasına uyğundur. Hansı şüalarla deyir fotoeffekt baş verər? Hansı rəngli şüalarla? Yaşıldan. Aha, ondan sonraşılar. Niye sonraşılar? Çünkü mavi göy bənövşəyinin tezliyi yaşılsa daha böyük olmalı. Təkrar edirəm sual, biraz beyninizdə təzə keçirsiniz, belki oturacaqsınız. Bir daha deyirəm, baş soğuk, minimal adı üstündə. Baş vermə şərti odur ki, minimal tezlikdən böyük olsun. İndi cümləyə bax, deyir ki, verilmiş material üçün fotoeffektin qırmızı sərhəddinə uyğun rəng yaşıl rəngdir. Bu nə deməkdir? Qırmızı sərhəd yaşıldır. Yaşıldan aşağı tezlikli bir şey göndərsən fotoeffekt baş verməyəcək. Ona görə də yaşıldan sonraşlar cümləni yazıram. Qarın ənənin sarı yufkasını mən sizə gəlinir bəyəndi. Mavi göndərməlisən, göy göndərməlisən, bənövşəyi göndərməlisən, ultra bənövşəyi göndərməlisən. Yəni tezliyi daha böyük olan. Yaxşı, bunu dalğa uzunluğu ilə ifadə eləməyə çalışaq. Dalğa uzunluğu yazar. Haş nöyünün yerinə dalğa uzunluğu ilə bağlı bir şey yazmaq istəsəm, C bölüləm də yaza bilərəm. Deyil mi? C bölüləm də yazsam, necə olacaq onda ifadə? Haş C bölünsün. Lambda nə? Tezliyin minimal olması üçün dalğa uzunluğu nə olmalı? Max. Max olmalıdır. Lambda max. Lambda max da burada nədir? Qırmızı sərhəd üçün dalğa uzunluğudur. Sevindirici xəbərlərdən biri olur ki, nə nö minimum, nə də lambda maksimum. Nənə. Qəribə bir şey oldu aslında. Heç nədən? Asıldır. Yalnız nədən asıldır dostlar? Materialın növündən. Bəli, atomun növündən, materialın növündən asıldır. Bu arada bu düsturun adını da demedim. Einstein tənliyi budur. Fotoeffekt üçün Einstein tənliyi deyirlər. O enerji kütlə tənliyidir. Yani Einstein'in bir dənə düsturu yoxdur da. Fotoeffekt üçün budur. O MC orada yazılmışdı. Fotoeffekt üçün Einstein tənliyi adını da demiş ola. İndi uşaqlar bu düsturların üzərində biraz manevrlar. Eləyəcəksin bir yerdə. Elə bu da elə. Hansı? Ha, bu da eyni şeydir. Ya, burada yazdım, bu eyni şeydir, bu da düzdür. Einstein tənliyidir. Bu Einstein yazdım. Einstein. Kıvanç mevzusuna takıldığı yere bak. Ben de onu diyeyim. Niye alimin adından, niye sen? Qeyd edə bilmi dostlar? Hayır. Hala, sual var mı dedası? Lambda maksimum nö minimum əslində çıxış işindən təxmini eyni mənaya gəlir. Çünki bir dənə fikir verir, baxın, uşaqlar baxın. Planck sabiti, bu anadan gəlmə sabitdir. Zaten çıxış işi materialın növündən asıldırsa, qırmızı sərhəddə materialın növündən asıldı. Hər material sezium üçün başqadır, fransium üçün başqadır misal üçün. Başa düşdün mü? Hər bir elementin çıxış işi fərqlidir və özünə məxsus olan başqa bir şeylə dəyişdirə bilməzsiniz uşaqlar. İndi qırmızı sərhədlərimiz dedik, gəlin bu tənliyin dediyim kimi başqa versiyalarını yazaq, bunları qeyd edəcəsə program. İndi Seymancım, bu düsturu bir sıra formada yazmaq olar.
həmin o formalara əsasən qrafiklərimiz də dəyişəcək. İndi düsturumuz necədir enişliyin təyin etərdik? Y foton. Fotonun enerjisi verirdik, çıxış işinə sərf olunurdu bir hissəsi. Qalan hissəsi Y kinetikə gedir. Düzdür mü? İndi Y fotonun yerinə foton enerjisi H-nüdür. Çıxış işinin yerinə H-nü minimum yaza bilərəm. Etiraz var mı dostlar? H-nü minimum. Üstə gəlinsin Y kinetik. Doğrudur mu? İndi sizə bir sual. Deyir ki, kinetik enerjinin tezlikdən asılı qrafikini çək. Tabii ki tezliği arttıqca kinetik enerji Bu sabit bir şey. Tezliği arttıqca kinetik enerji artması lazım. Ama müəyyən bir qiymət. Müəyyən bir qiymətdən sonra baş verməlidir, bəli. Ama müəyyən qiymət nədir burada? Burada kinetik enerji 0 olur. Kinetik enerji grafik qurmağı bilirsə kinetik enerjiyə 0 versin. Kinetik enerji 0 olanda nö minimumdur. Onda grafik buradan başlayıb getməlidir bu şəkildə dostlar. Doğru yanma? Nö minimum grafik qurmağın qaydası. Yaxşı, sən bir sual. Yaxşı, bu grafik uzatsam, bu nöqtə Emil nəyə bərabər olar? Bu nöqtənin qiymətini kim deyə bilər? Y kinetikin nə olmuyor? Bura nəyin sıfır olduğu qiymətdir? Nö'nün yerinə sıfır qoyanda Y kinetik A çıxışa bərabər olur. Mənfa kimi olur, mənfa çıxışa bilər. Gəlin bunu sürətə keçirməyə çalışaq. Sürət nə olsa necə olacaq bəs? Məsələn, H-nö bərabərdir. H-nö minimum. Üstə gəlinsin, belə yazsaq. MV kvadratı bölü 2. Sürətin nödən asılıq nətər olar bə, dostlar? Kvadratik. Aha, kvadratik mi olar? Yox, yenə düzdür. Yox, sürət nödən. Nö sürətdən demirəm. Yenə düzdür. Yox. Niyə? Fikirlər? Orada tərs olacaq. Bir düşünün. Aslan düşünmədən cavab vermək maraqlı bir şeydir. Kvadratik olur. Ters kök altı olacaq. Kök altı olacaq. Çünki kvadratik. Mən sevinirəm ki, düşün vəziyyətimizə bax. Bütün qrafiklər. Bax, gözəl insan. Tezlik sürətdən kvadratik asılıdır. O zaman sürət tezlikdən kök altası olmalıdır. Və təbii ki, minimal bir qiymətimiz var. Həmin qiymətdən, yəni buranın növ minimumdur. Yenə gözümüz doymur. Yenə düsturu başqa versiyalara gətirdik. Bu arada, məsələn, bunu impulsdan da yazsaq eyni şeydən, o da deyim, məsələn, yazıq istəyirsiniz, qayın. H-nö bərabərdir, H-nö minimum, üstə gəlinsin, P kvadratı bölünsün 2M. O zaman bu qrafikin yerinə bura bir P vergül yazabilərim, eyni şeydir. P-nin qrafikdə eynidir. Bəs yaxşı, dalğa uzunluğu ilə yazsaq necə olar sizcə? Gəl yazar. Çox sağ ol. H-c bölünsün, lambda bərabərdir. H-c bölünsün, lambda max. Yaza bilərəm, bu düzdür mü? Yəni, yerdə lambda, c bölünsün, yaza bilərəm. Üstə gəlisin, y-kinetik. Və ya, H-c bölünsün, lambda bərabərdir. H-c bölünsün, lambda max. Üstə gəlisin, mv kvadratı bölünsün 2. Və ya, burada da mütəzədə yazıram, p kvadratı bölünsün 2. Bunu da yazmaq olar da, sıxıntı yoxdur. Düzdür mü? İndi kinetik enerji lambdadan necə asılıdır? Gördüyümüz kimi. Görmədiyimiz kimi. Ancaq modal sözlər deyir, nəhayət ki, bildik ki, amma arxası. Məyən qiymətə qədər. Tərs asıldı məyən qiymətə qədər. Qədər. Dən qoşmanızı. Lambda. Maksimələr. Eyni şəkildə uşaqlar burada P ilə də, B ilə də eyni şeyi çəkə bilər. Yəsini burada uzatmağa ehtiyac yoxdur. P, V, Y kinetik hər üçü lambdadan bu şəkildə asıl olacaq. Thank you.
parçaları burada çek. Mesela buzağın tangensi bize neyi verir? Bilir dersin, bilir dersin bunu. Y-çentik bölünüyor. Y-çentik bölünsün. H'ye plank. Plank sabit. Neyse taptın onu? Y bölü, y-çentik. Bak bir tane bir şey ver, buradan bunları bir tarafa yığa. Y-çentik neye beraber olacağım? Y-çentik beraberdir. H olsun. Nö çıksın. Nö minimum düzdü. H neye beraberdir? Y-çentik bölünsün. Nö çıksın. Nö minimum. Bu da graf kefçiyi ver. Üst uzağı düzeltsek burada. Bura y-çentikdir. Bura nedir? Nö çıksın, nö minimumdur. Həqiqətən də tangent sayfa. Yani burada verəcək bizə. Aşağı bunu da böyle geyik kimi düşebilirsin. Burakı da bucağın tangensi plank sabitini verir. Bak sol. Göz ola tangent sayfa. Hangi sayfa ne nereye yazalım? Tığcı sayfa. Neye? Tangent sayfa da yazmışam beraberdi. Yeşitik böl. Yeşitik bölünsün. Yani düsturla da baksan ileride zaten. Grafikten de baksanız orada tangent sayfa bize plank sabit edilecek. Qeyd elədinizsə, sonuncu başlıq. 3 foto element. Yəni sən bu uzundur. Bu uzun deməzdim də, bu qədər olur. Foto element. Foto efekt kanunu var. Yeni uşaqlar bu foto efekt hadisəsinə əsaslanaraq bir cihaz düzəldirlər. Bu da foto element deyirlər. Foto elementin iş prinsipi foto efekt hadisəsinə əsaslanır əslində. Yeni foto elementi dövrədən elə bakım diyodunu oxşayan bir cihazdır. Müsbət, bildiyiniz üçün bu katoddur. Bu da anoddur. Bu da anoddur. Bunun üzərinə neyirik? Təbii ki, həmişə kimi işıq şüalarını göndəririk onun üstünə. İşıq şüalarını göndəririk də buradan başlayır elektron sıxma. Elektronlar gedib anoda çatır və dövrəmizdə Seymarçın elektronlar gedib anoda çatdıqdan sonra dövrəmizdə nə yaranır? Cərəyan yaranır. Elektron cərəyan yaranır. Basa-basa cərəyan deyir. Elektronlar bu bəldə edib üçün gelibana da çatanda dövrəmizə cərəyan yaranacaq. Bunun da vaxı var. Hər kəsin bir vaxı var. Bunun da bir vaxı var. Vaxı nə fərq olacaq? Hər şeyin bir vaxı var. Bir vaxı var. Çox şiddətli yol edəcəksiniz. Uşaqlar, burada cərəyan şiddətini jəhəf yerini göstərəcəm. Səbəbi var göz yaşlarının. İyi başqa şey olacaq. Ay, şəhərlə bir intramı. Sağ ol. Dəyməz. Bu şiddet şey. Cərəyan şiddətli burada. Deyil. Son tıka daha soğuk. İndi jönün oradan asılma grafik yok. Dostlar. Ne? Öyle şey olur. Vakıf tanış yani. Bu vakıf tanış yani. Vakum diyodundaki vaka çok okşuyor. Bir tane vergi var. Mənfidən koyalım. Bəli, mənfidən var. İndi sizə burada bir bağlıca. Qələmləri saxla. Kulminasiya nöqtəsi tüm mövzunu. Əgər buranı yakalasanız, buranı susanız, kvantlar sizin üçün bitmişdir dostlar. Bunu deməliyəm. Özünüz bax biraz diqqətli topla qədər fikir ver. İndi burada qrafiki anlatmaq önəmlidir. Qrafikdə mənəvi bir məsələ var. Dostlar, katodun üzərində işıq şüası göndərəndə oradan elektron çıxır və bayaqki o foto effekt tənliyi var idi. Hansı ki çıxışından çox vermişik də çıxması üçün, düzdürmü? O tənlik burada ödənilir. İndi maraqlı bir şey baş verir. Deyirlər ki, bura dövrəyə biz normalda gərginlik qoyuruq da, yəni katodu mənfi yükləyirik fikir vermişsə, o da müsbət yükləyirik ki, dövrədə cərəyən yaranmağa kömək olsun. Katodu mənfi yükləyirik ki, elektronla bol olsun, çıxsın. Bir şey fərqinə varırlar ki, buranı gərginliklə yükləməsən belə, buranı gərginlik verməsən belə, yəni işıq gəlir, özü cərəyən yaradır. Anlata bilirəm nə deməsin, fikir qraf qəf kimi, gərginlik sıfır olanda müəyyən qədər cərəyan şiddət var, maraqlı bir hadisədir. Yəni, normalda vakum diyodunda falan bizə bir şey nətər idi, gərginlik verməsən cərəyan yoxdur.
Ona göre sıfırdan başlayırdı. Burada bir tane maraqlısı var. Işığın mesela tezliği o kadar güçlü olur ki, gəlir öz başı elektron sardı, cərəyan yarada bilir. İndi alimlər nə maraqlandırırdı? Görəsən, biz gərginlik vermədən özü çıxır elektron. O, orada yaranan o süni gərginlik nə qədərdir görəsən? Günəş panelindən. Tərəsmə mən dediyimi bilmirəm, anlata bildim. Baxın uşaqlar, bir daha təkrarlayam. Gərginlik olanda dövrədə cərəyanın olmağı normaldır. Anlata bilirəmmi? Gərginlik sıfır olanda cərəyanın olmağı orada 100% fiktiv edən, yəni yalancı bir gərginlik olmalı. Özü gərginlik yaratmaq. Necə eləyiblər sən o öyrənmək üçün? Öyrənmək istəyirsən ki bunun gücü... Bilsən nə yoxşuyur? Yox, hə tutmadım mən. Diqqət mən deyil də. Mövzunu qarışdırsan, telefon biraz ciddi yerdə həqiqətən. Sən burasını tutsanız, ücret kvant mövzusu sizin üçün bitmiş olacaq. Təkrar edin bir daha sualı, problemi təkrar edin. Baxın, gərginlik verməyəndə belə işin şüası özü elektron çıxardır və dövrədə cərəyan yaranır. Və bizi maraqlandıran şey budur ki, biz gərginlik vermirik, tamam. Bəs özünün o yaratdığı o gərginlik nə qədərdir? Nə qədər yəni enerjiyə malikdir ortadan çıxan elektron? Mən onu öyrənmək üçün nə edirlər onu səncə? Maraqlı bir təcrübə ediblər. Onda deyirlər ki, biz katod əvvəl mənfi işləmirdik, kömək edirdik. Gəlin mane olaq, qütbləri dəyişək. Qütbləri dəyişirlər və gərginliyi yavaş-yavaş artırlar. Məsələn, 1 volt gərginlik verir, gör yenə elektron çıxır. 2 volt gərginlik verir, gör yenə gedir. 3 volt, 4, məsələn 5 volt da gedənmir. Deməli, nə qədər qalan enerjisi? 4 volt. Yəni ki, o həmin o sərhəddədir də. Tutun deyəmə nə demək istəyir? 4-5. Həmin o keçdiyi qiymətdən sonra da harada kəsilirsə, o maksimal qiymət deyilə. Son bir dəfə də təkrarlayıb düsturuna deyəcəm, bir daha deyim, beyninizdə canlansın. Bu ilə bağlı bu arada bir şey deyim, situasiya sual göstərəcəm. İndi dərsdən sonra xatırladın, 100% bir dənə situasiyalı sual göstərəcəm. Bu sual düşüb çox şagirdin, diqqət eləmədiyim, müəllim, çox fəlsəfə var, oxumaq istəmirəm deyirsiniz, qəbul imtahanda situasiyanın birinci sualı bu sualdır. Deyir ki, niyə orada cərəyan yaranmır? İndi baxın dostlar, bir daha təkrar edirəm. Biz bilirik ki, işıq şüası gəlib düşəcək və dövrədə cərəyan yaranacaq. Bu gərginlik olanda normaldır. Amma gərginliyin sıfır qiymətində cərəyanlı olmadı bir şeydən xəbər verir. O öz-özünə gərginlik yarada bilir deməkdir. Anlatabilirəmmi? Onlar da demək istəyir ki, mən bilmək istəyirəm ki, nə qədər qüvvəsi var, nə qədər enerjisi var. Belə düşün, deyir ki, evli mən tutub saxlamışam əlimdə, düzdür, qaçmaq istəyir. Məsələn, 10-la, deyək ki, 10-la, 10 newtondan saxlayıram, qaçır. 15 newtondan saxlayıram, qaçır. 20 newtondan şey qaça bilmir. Deməli, onun qalib gələ bildiyi maksimum 19-dur. Tuta bildin nə demək istəyirəm? Ona görə də nə edirlər? Qütbü dəyişirlər, elektronu aldadırlar da. Qütbü dəyişirlər, məsələn, gərginlik 1 volta görür ki, gedir. 2 volt gedir, 3 volt qaldırır, görür ki, 5 volta gedənmir. Deməli, sərhəddi 5 voltdur. Anlata bilərəm? Və buranın qiymətini çıxartdılar. Buranın qiymətinə deyirlər dostlar, U saxlayıcı, saxlayırlar axı elektronları getməyə qoymurlar, buna deyirlər U saxlayıcı, bəzən suallarda ləngidi də deyirlər, indeksində ləng. Saxlayıcı gərginlik və ya ləngidi gərginlik. Bu nədir? Bura nədir üstə olsa, buranı bilərsiniz. Max. Yəni, nə idi max cərəyan maksimalı? Max. Doyuma cərəyan şeydi, halaldı maşallah. Jədi. Doyuma. Cərəyan şiddət. Bu nədir? Saxlayıcı gərginlik. Bəzən dediyim ki, buna ləngidici də deyirlər. Saxlayıcı gərginlik və ya ləngidici. 5 noktayım da. Burada görülən iş kinetik enerjiyə maksimal qiymətinə bərabərdir. Elektrona söhbət edən görə EU yazırıq Q əvəzinə, EU saxlayıcı bərabərdir. E kinetik maks. EU saxlayıcı bərabərdir, E kinetik maks. Yəni görülən iş əslində kinetik enerjiyə bərabər demişik, düzdürmü? Deməli, çıxan elektron kinetik enerjisi həmin o saxlayıcı gərginlikdə görülən işə bərabərdir. İndi düsturda bir yerdə manevr eləyəcəyik, doymuruq çünki o düsturda. İndi bayaq ki, Einstein tənliyinizə idi? Yəni, foton.
Y foton bərabər idi. A çıxış üstəgənəsi Y kinetik düzdür. Y kinetik max. Yəni kinetik enerji aldığı maksimal qiymət. O zaman bunun yerinə nə yaza bilərəm? Kinetik maxın yerinə. Y uşaqlar yaza bilərəm. Y foton bərabərdir. A çıxış üstəgənəsi Y uşaqlar. Yolu saxlayıcı necə? Sən görülən işin kinetik enerjiyə bərabər olduğunu bilirsən zaten. Elektrik sahəsində görülən iş kinetik enerjiyə bərabər, düzdürmü? İşin düsturu Q odur, Y-U yazırıq və maksimal, yəni ala biləcəyi maksimum qiymət budur da. Yəni bundan yuxarıda cərəyan yoxdur. Görürsən, bunu biraz da artırsan cərəyan yoxdur, sıfırdır. Artıq bilirəm nə demək istəyirəm. Ona görə də maksimal, şimdi bayaq dediyim tema, Emil əlimdən çıxıb qaçır, düzdür? 20 Newtonda qaça bilmir artıq. Ona görə həmin o 20 Newtona bərabər olduğu anda sanki. Y saxlayıcı şəkli var. Yerinə qoydum Y saxlayıcı. Şəkli çəkmişsiniz pozumda. Çəkmişsiniz mi şəkli? Yəni telefonla çəkəm deyirsən. İndi bu düsturda yəni yazsaq H-nü bərabər belə də yaza bilərəm. Bu düsturu H-nü minimum üstə gəlinsin Y U saxlayıcı. Etiraz eləməzsiniz yəqin ki. İndi onun nüdən asılı qrafikini çəkək. Necə asıldı yenə cavab? Bu nüdən necə asıldı? Düz asıldı və müəyyən bir qiymətdir. Hansı qiymətdir ora? U-ya 0 verəndə, bura yenə nö minimum olacaq. Doğrudur mu? Yaxşı sizə bir sual. 40-40 xətt uzadıram. Bu nöqtə nədir bəl? Bura 0 verəndə nə var ki? Bu saxlayıcı 0 oldu. Niyə kinetik mats? Gəl düşünün, dostum, mənə də qeyni var. Yəni, burada nə sıfırdır? Nö sıfırdır. Nö sıfır olanda Y U saxlayıcı A çıxışa bərabər olur, düzdür? A çıxışa bərabər olur. Onda U nəyə bərabər olur? U. A çıxış bölüsü Y. Yox, qanunlar da deyib bitirir. Y-u saxlayıcı açıqışa bərabərdir. Açıqışa bərabərdir. Nö sıfır olanda bərabərdir. Burada nö sıfır deyilmi bu nöqtədə? Nö sıfır olanda Y foton sıfır olanda. Hə, bu da baxır, düzdür, hatta neyim var, bu da bax da. Nö sıfır olanda bura sıfırdır. Hazır var dənində. Bu sıfırdı getdi, bu buna bərabər olmalıdır. Mənfisdir. Mənfisdir. Son bir şey, qanunlar da yazıb bitirik dostlar. Sonumuz iki dənə qanunumuz var. Birinci qanun. Əslində, qrafikləri belə deyim müşahidələri, biraz düzdür, qrafiklər çox oldu ömür. Amma sadəcə düsturlar bir-iki dəfə vərəqdə yazıb, onun qrafiklərini özünüz seçməyə çalışsanız, o unudulacaq bir şey deyil. Çünki fikir verdinizsə, əsas yəni, bir dənə bu düstur var da, bu düsturun üstündə manevrələmişik. Başqa qeyri-adi bir şey yoxdur əslində. Sadəcə təzə yazılanda çox düstur kimi gördü, belə çətin bir şey yox. Qanun, sol tərəfə yazılmışsansa, Seymar Bülən Pozun, birinci qanunu yazırıq, iki dənə qanunu yazıb, inşallah bitiririk. Sağ tərəf qaldı, eləmi sən dərsiniz? Hə, düşür. Birinci qanunda olsaq, tərifini deyim, sonra qrafikdə başa düşməyə çalışaq. Doyma cərəyan şiddəti. Doyma cərəyan şiddəti, mötərizədə çıxan elektronların sayı. İşığın intensivliyindən asılıdır.
tezliğinden öterse de daha uzun olan asıl değil. Doyma cereyan şiddeti. Ötərzədə çıxan elektronların sayı işığın intensivliyindən asılıdır. Tezliyindən ötərzədə dalga uzunluğu asılı deyil. İyidir, ona göre bayağı dedim de, Sejin ile CMR haklıydı. Zeryanı burada J ile gösterdim. İntensivliği iyiyle gösterebilmek için, yani birine göre kurban verdik Zeryanı. Çok sevdiği şey aslında bu. İntensivlik. Niye iyiyle yazmıyor? Elektrik sahası intensivliği. Neyse, yok uşaklar, bu elektrik sahası intensivliği, ışığın intensivliği abi. Onun cevap iyi. Ya iyi diyor, yöntemim buna değil de iyi. Elektrik sahası intensivliği alakası yok. İkinci kanun. En de say. En saydı. Zaten cereyan şiddeti sayla düz asıldı ama aslında yani özünü de çıkarabilirdin Seymour. Cereyan şiddeti sayla düz asıldı. Yine ikinci kanun dostlar. İkinci kanun. Çıxan elektronların kinetik enerjisi çıxan elektronların kinetik enerjisi həmin o sizin jenizdir. Bə mənim jenizdir. Mötərzədə sürəti impulsu bağlama, saxlayıcı gərginlik Işığın tezliğinden ve dalga uzunluğundan asılıdır. Onu mötərzədə yaz ha. Tezliğinden ve dalga uzunluğundan yazabilir. Işığın tezliğinden mötərzədə dalga uzunluğundan asılıdır. Mötərzədə bağladım, gərginlikdə bağladım. Saxlayıcı, indi bir dənə yazılır, söyləyəm. Saxlayıcı gərginlikdə bağladım. Bağla mötərzə. Işığın tezliğinden Mötərzədə dalga uzunluğundan asılıdır. İntensivlikdən isə asılı deyil. Məqsəddir. Asıl. Yəni bu iki qrupu bilməyin lazım. Necə asılıdır tamam. Necə asılıdır qrafikdə biraz əvvəl çəkmişik də bir də çəkim olar. Hə? Bir dəfə əvvəl səhifədə çəkdiyimiz o qrafikdə hamısı bu arada lambdadan zaten çəkmişəm olar. Daha çəkmirəm. Nereden asıl dediler? İntensivliği asıl değil, tersine. Mövzu bitti uşaqlar. İki tane nümune verim ki biraz beyniniz otursun. İki tane nümune yazıp. Sayılar da deyirəm başınızı pişirmek için. Bunlar da mesele düşür. Bəli, mesele de düşür. Şeyde, aslında en çok grafik sorular düşür bunlar. Sol tarafı yazmışsınız Seymour. Bana evet. Yazmışsınız Sapolda. Mesela bir iki tane numun üstünde onu göstermeye çalışsak sizin için rahat olacak. Uşaqlar, bu verilən vaxa əsasən, volt amper xarakteristikləri əsasən 1 və 2 hadisələr üçün işığın intensivliklərini, bir də tezliklərini müqayisə edin deyir. İndi sən bu növə baxanda nə görürsən? Yəni nə deyə bilərsən burada? Doyma cereyan şiddəti hansında böyükdür?
Doymaz eriyen şiddet 2 de böğüt yani. J doyma 2, böğütü J doyma 1'den düz değil mi? Doymaz eriyen şiddeti intensivli nasıldı? Düşen ışığın intensivli nasıldı? Demek intensivli aslında böğütü otomatik. İ2 böğütü İ1'den. Bunun kararını verebildik. Doğrudur mu? Daha sonra gelip bura saxlayıcı gerginlik nöqtəsidir. Bura U saxlayıcıdır. Saxlayıcı gergin ikinci grupta duruyor. Saxlayıcı gerginlikler nedir burada? İkisi de eynidir. Saxlayıcı gerginlikler eynidirsə, deməli tezlikler de eynidir. Saxlayıcı gergin dəftərdən qurup seçilir, saxlayıcı gergin ikinci səbətimizdədir. Saxlayıcı gergin tezlikdən asılı demişik. Saxlayıcı gerginlikler U saxlayıcı 1 bərabərdir, U saxlayıcı 2'ye. Avtomatik buradan bir qərar verə bilirik ki, tezlikler bir-birinə bərabərdir. Həmən sənin istədiyin bir temperlə deyək. Niye görə bu modeli belə? Niye görə? Gəl üstümüzə də H-nü bərabərdir bu ağaz. H-nü minimum üstə gəlinsə nədir dostlar? Y-u saxlayıcı. Gəl isbat verək ki, tezliklər bərabərdir. Nü minimum material üçün sabit bir şey. H sabit, elementar yük sabit, U saxlayıcılar bərabər, H sabit. Evet, avtomatik. Avtomatik iski tezlik bərabər olmalıdır. Yəni başqa yolu yoxdur bunun. Başqa bir qrafik. Başqa yolu var imiş. Əgər başqa yol yoxdur deyib başqa bir qrafik deyirəm. Yani, hayır, ömrüm. Oy! Oy. Yani grafikte şey biraz deformasyonu yola verincesin uşaqlar. First one, second one. Şimdi burada Kerem'in ağladığı yerlerdeyik. Deyir ki, önce intensivleri müqayis edə first one. İki, tezlikleri müqayis edə. Yeni grafik. İçinin intensivliği. Özü yani yeni grafik. Yani bir grafikte iki tane farklı fotoeffekt datasısı var. İçinin yine intensivliği böyle. İçinin intensivliği birden böğüt yazıram. Haradan bildin? İntensivliği. Çünkü doymaya bakıram. İntensivliği için doymaya bakıram. Ve sen desin ki çıkan elektronların sayı aslında çoxdur desə. Yine çıkan elektron sayı yani N2'de N1'den böyük olması lazımdır. Geldik bura aşağıda. Saxlayıcı 1, saxlayıcı 2. Bu hansıdır? Ben özüm de bu 2'dir. Yani gör, müəllim belə olandı. Saxlayıcı 1. Hansı saxlayıcı daha böyükdür? Birinci daha böyükdür. Yəni burada mənfiyə fikir vermişsə, saxlayıcı 1 modulun söhbət gedir. Saxlayıcı 1 hansının tezliyi böyükdür onlar? 1-dən. 1-dən. Deməli U saxlayıcı 1 böyükdür U saxlayıcı 2-dən. Düz mütənə işin olmaya bilər. Əslində düz mütənə asılı tezlikdən amma yəni bu fəlsəfəyə hamısından düz asılı. Tezlik necədir? Nə 1 böyükdür, nə 2-dən. Çətki enerji sürət, impuls, fikir versənsə, yenə burada səbət kimi bölsək, bir səbətdə intensivlik cəriyan say var, ikinci səbətdə saxlayıcı gərginlik var, kinetik enerji var, tezlik var, impuls var. Rahatsız mı? Bir dənə nümunə verim mi? Tezlik. Yenə bir tezlik dedin ki, nümunə vermək istəmək. Tezlik. Yəni, o iki, o birdən böyük oldu. O saxlayıcı bir, o saxlayıcı ikilə. Saxlayıcı 1 zaten görürsün de grafikte daha sonra. Bir nereden işten geliyor? Çünkü saxlayıcı gerginlik böyük olanda tezlik böyük, düz atıldı zaten. Saxlayıcı gerginlik böyük olanda tezlik böyük olanda. Nasıl yazmış? İkinci puanı ödənmir axı. Ne diyor ödənmir ki? Ne yazmış oxu? Çıxan elektronlar kinetik enerjisi. Aha. Saxlayıcı gerginliği mötərzədə görsən. Tezlikdən asılıdır. Tezlikdən asılıdır. Tezlikdən asılıdır da görsən. Yani tezliği böyük olanda saxlayıcı gerginlik de böyük. İntensivlikten asılı değil. İntensivlikten asılı olsaydı, intensivlikler burada farklıydı. Sonra bunlar da farklı olmadı. Olmadı görsen. Aha, burada intensivlikler farklıydı. İntensivlikler farklıydı ama. İntensivlikten bir tarzdan saklaydı. Kim? Değil ah orada intensivlikten özüm farklı demişim. Bu şekilde üstüne elədi sana dediğim. Ama her yeri söyledi değil. Bir yandan onu yazın mı? Şekil çekin yazarsınız da telefonla çekin. Çünkü vaxtınız gelmezler. Yok abi. Ay məhsul. Bir qaçıb içimlər, görürsən. Son tərəfə yazmışdınız. Bir dənə qrafik verim, Seymar, onu da sən deyirəm. Ha, buyur. Seymar. Buyurun da. Fəlsəfələr. Demək, İ1, İ2'ye beraberdi. İ1, İ2'ye beraberdi, mühteşem. Niye? Pardon bildin. Doymaz. Doymaz eriyen şiddetler beraber. Çıkan elektronların sayı? Beraberdi. Getdiyi növbət sual. U çıxış 2, U çıxış 1'den. U çıxış değil. U saxlayıcı 2, U saxlayıcı 1'den böyükdür. Deməli,
Deməli, növbe növbədən böyükdür. Yeçin. Yeçinin için en iki növbədən. Yeçinin iki böyükdür. Yeçinin iki böyükdür. Yeçinin iki böyükdür. Yeçinin iki böyükdür. Yeçinin çok sağ olun dostlar. Bu da efekt dersi de teşekkürler.